2007-ci il avqust ayının 24-də Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycan Respublikası Diplomatik Xidmət Orqanları Əməkdaşlarının Peşə Bayramı günü təsis edildi. Dövlət başçısı müsəlman dünyasında ilk demokratik respublikanın yaradılmasında və müasir dövrdə müstəqil Azərbaycan dövlətinin qurulması prosesində milli diplomatiyanın rolunu nəzərə alaraq 1919-cu il 9 iyulda Azərbaycan Xalq Cumhuriyyəti Xarici İşlər Nazirliyinin katibliyinə dair müvəqqəti təlimatın qəbul edildiyini əsas tutaraq hər il iyul ayının 9-unun Azərbaycan Respublikası Diplomatik Xidmət Orqanları Əməkdaşlarının Peşə Bayramı kimi qeyd edilməsinə qərar verdi. Dövlət müstəqilliyinin qorunub saxlanılmasında Ulu Öndər Heydər Əliyev və onun varisi Prezident İlham Əliyevin birbaşa rəhbərliyi altında Azərbaycan diplomatiyası öz tarixinin ən uğurlu nəticələrinə imza atdı. Dövlətin diplomatiya kursu ölkənin yerləşdiyi geosiyasi şəraiti və tez-tez dəyişən qlobal reallıqları nəzərə alaraq hər bir prosesə adekvat reaksiya verdi. Amma heç şübhəsiz, milli diplomatiyamızın ən böyük uğuru İlham Əliyevin hücum diplomatiyası konsepsiyası ilə bağlı oldu. Məhz bu kurs müstəqil Azərbaycan dövlətini BMT Təhlükəsizlik Şurasının üzvlüyünə, İlham Əliyevi isə Təhlükəsizlik Şurasının sədr kürsüsünə apardı. Məhz hücum diplomatiyası imkan verdi ki, BMT Təhlükəsizlik Şurasının qəbul etdiyi, amma icra etməyə gücünün çatmadığı qərar və qətnamələri Azərbaycan dövləti özü həyata keçirsin, ərazilərini hərbi yolla işğaldan azad etsin. Məhz bunun nəticəsidir ki, Azərbaycan qoşulmama hərəkatına BMT-dən sonra ikinci beynəlxalq təşkilata rəhbərlik edir və vətən müharibəsinin gedişində bu qurumun eləcə də İslam ölkələrinin təmsil olunduğu başqa təsisatlarda səmərəli fəaliyyətin samballı nəticələrini gördü. 4-cü sənaye inqilabı Azərbaycan diplomatiyası qarşısında yeni tələblər qoyur. Ənənəvi Davos Ümumdünya Forumu Azərbaycanın təkcə iqtisadi nailiyyətlərinin etiraf olunduğu yer deyil, həm də diplomatiyamızın qlobal səviyyədə qəbul edildiyi yüksək nöqtədir. Bizim xarici siyasətimiz açıqdır və biz öz xarici siyasət prioritetlərimizi açıq şəkildə bəyan edirik və məqsədlərə çatmaq üçün ardıcıl siyasət aparırıq. Bütün ölkələrlə bərabər hüquqlu, qarşılıqlı hörmət və etimad əsasında münasibətlərin qurulması bizim əsas prinsiplərimizdən biridir və hesab edirəm ki, bu sahədə Azərbaycan son illərdə böyük uğurlar əldə edib. Azərbaycan dünya birliyinin ləyaqətli üzvüdür. Dünyada bizə olan hörmət artmaqdadır. Bunu müxtəlif vaxtlarda Azərbaycana beynəlxalq aləm tərəfindən göstərilən dəstək eyni şəkildə sübut edir. Bizim dünyadakı rolumuz artır. Bölgədə ölkəmizin iştirakı olmadan, maraqları təmin edilmədən hər hansı bir layihənin icrası qeyri-mümkündür. Və bizim siyasətimiz Azərbaycana illər boyu daha çox dostlar qazandırıbdır və təsadüfi deyil ki, bugün bizim beynəlxalq mövqelərimiz kifayət qədər güclüdür. Pandemiya dövründə Azərbaycan dövlətinin bir xüsusi təyinatı da üzə çıxdı. Beynəlxalq alicənablıq, bəşəri mərhəmət. Bu məziyyətlərin təqdimatında diplomatlarımız prezidentin xəttini uğurla həyata keçirdilər. Peşəkar diplomatlarımızdan dövlətin əsas tələbləri isə konkret və aydındır. 2020-ci il iyul ayının 16-sında prezidentin Ceyhun Bayramovu Xarici İşlər Naziri təyin edərkən ona verdiyi tövsiyələr əslində diplomatiyamızın yol xəritəsi idi. Səfirliklərimiz Azərbaycanı hücum diplomatiyasının tələblərinə uyğun, göstəricilərinə layiq şəkildə təmsil etməlidir. Dövlət müstəqilliyinin qorunması isə bir vəzifə olaraq hər gün prioritetdir. Xüsusilə ərazi bütövlüyünü təmin etmiş, Qarabağ və ətraf rayonları geri qaytarmaqla tarixinin ən böyük zəfərini əldə etmiş Azərbaycan üçün. Diplomatlarımızın üzərinə yeni vəzifə də qoyulub. Onlar işğaldan azad olunan ərazilərin bərpasında özlərini göstərməli, kabinetlərindən daha tez-tez çıxmalıdırlar. Təqdimatlar keçirilməlidir. Potensial investorlarla birbaşa təmaslar qurulmalıdır. Eyni zamanda azad iqtisadi zonanın nümayəndələri müxtəlif ölkələrə ezam ediləcək. Eyni zamanda xaricdən gələn potensial investorlar dəvət ediləcək. Bununla bərabər olaraq mən indi göstəriş verirəm.
bütün bizim xarici ölkələrdəki səfirliklərə ki, öz təmasları əsnasında bu zonanın yaradılması ilə bağlı potensial investorlara məlumat versinlər. Diplomatlarımızın peşə bayramını qeyd etdiyi gün bəlkə biraz ənənəni pozduq, daha çox işdən danışdıq. Amma nə eləmək olar, bayram etməyə çox vaxt olacaq. Başlıcası işdir. İşiniz avand olsun, xanım və cənab diplomatlar. Fəaliyyətə başladığınız zaman təqdim etdiyiniz etibarnamə əslində formal sənəddir. Əsas olanı dövlətin etibarıdır. Onu itirməməyi arzu edirik.